Sosial şəbəkələrdə paytaxtın mərkəzində yerləşən qədim binalara müdaxilə edilməsi ilə bağlı şəkillər paylaşılıb. Qeyd olunub ki, müdaxilələr binanın görkəmini pozmaqla yanaşı, piyadaların da hərəkətinə çətinlik yaradır. Məsələni əməkdaşlarımız araşdırıblar, izləyək. Bakının mərkəzində illərə şahidlik etmiş tarixi bina, amma indi kənar müdaxilələr nəticəsində tarixilik bir qədər kölgədə qalıb. Həm əlavə 2 mərtəbə artırılıb, həm də obyektlər tikilib. Söhbət Təbriz Xəlilbəyli küçəsində yerləşən tarixi binadan gedir. Binanın üstündə daha 2 mərtəbə tikilib, eyvan artırılıb, 6 isə obyektə çevrilərək piyada 8-i zəbt edilib. Obyektin sahibi isə deyir ki, ərazini qanuni şəkildə özəlləşdirib. Nə var sənətdədir də bizdə, sənətin əsasında eləyibik. 25 ildir mən buradayım, bazardayım. Bundan sonra da biz alanda da bu tükanlar, aşağıdakı tükanlar bizə aiddir, mənə aiddir. Bu aracılıklı tükanlar da bu belə alınıb. Bu da həmin ondan da qabaq, o qədər yanmamışdan qabaq biz də belənçik eləmişdik. Belənçik almışıq, yəni bu deyirlər səkiyə girilib, bu səkiyə girilib, girsələr də 25 il bundan qabaq kimsə girib. Binanın taliyi ilə bağlı mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətindən məlumat aldıq. Bildirildi ki, sözü gedən ünvanda heç bir kənar müdaxilədən söhbət gedə bilməz. Belə ki, sosial şəbəkələrdə paylaşılan Təbriz Xəlilbəyli və Süleyman Tağızadə küçələrinin kəsişməsində yerləşən binalar daşınmaz tarix mədəniyyət abidələrinin reyestrinə daxil deyildir. Paylaşılan həmin fotolarda yer alan binalardan biri Təbriz Xəlilbəyli küçəsi 10 ünvanında yerləşən bina reyestrinə daxildir və həmin binada da hər hansısa müdaxilə faktı qeydə alınmayıb. Bina dövlət tərəfindən qorunan abidə olmasa belə vətəndaş məsuliyyətimizi sərgiləməyi unutmamalıyıq. Tarixin izlərini öz əlimizlə silməmək üçün. Elmira Seyfəddin qızı Zaur Ağamir, İTV Xəbər.